Allah buyurur Musa peyğəmbərə ki, insanlara söylə, ey Adəm övladı, qəlbivi dilinlə uyğun et və dilivi əməlinlə uyğun et. Yəni, mümkündür ki, biri qəlbində bir cür, dilində başqa cür desin. Mümkündür, dilində desin, əməlində heç onu göstərməsin. Bu üç ardıcıllıq mühümmüdür. Qəlb, dil, bir də əməl. Allah buyurur ki, əməli də xalis mənə görə elə. Onun gözünə bir qatqı qatma cinən. Yəni, evdə olanda bir cür, cəmaat içində bir cür. Məsələn, evdə ailə ilə tünd xasiyyət ol, incid, amma başqalarına ailədən gəl məsləhət ver cinən. Məsələn, evdə namazı ilə tələm tələsi qıl cinən. Məsələn, bəzən neçə hərəkət qıldığı bilmirsən, neçə itina eləmirsən, amma cəmaat içərisində uzun-uzadı səzdələr, uzun-uzadı zikirlər.